Salam, hörmətli izləyicilər, hər vaxtın xeyir olsun. Biləcəri qəsəbəsində Ağsaray Şallıq evi tərəfdə Armiya Markete yaxın 9 mərtəbəli binanın 3-cü mərtəbəsində 3 otaqdan ibarət mənzil çıxıb satışa. Giriş isə burdandır. Solda yataq otağıdır. Sanitar qovşağı ayrı-ayrıdır burada. Bu mənzilin mətbəxidir. Bura qonaq otağıdır. Bura isə ikinci yataq otağıdır. Maraqlanmaq istəyənlər videonun aşağı səsində qeyd olunan nömrə ilə əlaqə saxlasın. Əgər sizin də satış əmlakınız varsa, bizə müraciət edin. Qısa zamanda satışına kömək edək. Kanalımıza abunə olmağı unutmayın. Kanalımıza abunə olun ki, yeni evlər satışa çıxanda xəbəriniz olsun. Sağ olun, bu qədər.